Hörmətli müştərilərimiz, bugün sizə gözəl bir mənzil çəkib təqdim edirəm. Qanun 2 otaqlı koridoru və mətbəxi istipoldan ibarətdir. Mənzilimiz yeni tikili 6 mərtəbəli binada yerləşir. Bura mətbəx hissəsidir. Mətbəxin baş tərəfində eyvana çıxışdır. Ümumilikdə 47 kvadratdır qeyd etdiyim kimi. Lift işləş vəziyyətdədir. Binanın lifti də var. Burada yerləşir qonaq otağı. Belə bir qonaq otağı var. Orijinal 2 otaqdan ibarətdir. Tam təmirlidir, gözəl təmir olunub. Qiymət də çox münasib qiymətə təşrif olunur. Əla bir qiymətdir həqiqətən də. 47 kvadrat sahəsi olan mənzil cəmi 45 min manata. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Qiymət barədə məlumat dedim. Mərtəbə 6 mərtəbəli binanın 6-cı mərtəbəsidir. Lift 6-cı mərtəbəyə qədər qalxır. Qiymət həqiqətən də çox yaxşı qiymətdir. Bazarda bu qiymətə orijinal 2 otaqlı mənzil yoxdur. Biz izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun.